Hər vaxtınız xeyir olsun dəyərliz izləyicilər. Mən Nail Sadıqov hərbinizə salamlayıram. Bu videoda sizlərlə ibtidai sinif müəllimləri üçün təşkil etdiyimiz aylıq sınaq imtahanı bir də istifadə olunan sualların izahını vermiş olacağıq. Əvvəlcə bu kitabçaq haqqında məlumat verim. Bu kitabçaq hər kəs üçün ödənişsizdir. Yəni PDF olaraq hər biriniz bu sualların PDF versiyasından istifadə edə bilərsiniz. Kitabçanın son hissəsində də qeyd olunub, burdan da göstərəcəm sizə. Predazlıqlar barədə məlumat var. Bu PDF material müəllif hüquqları pozulmadan hər kəs tərəfindən istifadə edilə bilər. Əldə etmək üçün nömrəmizi görürsüz: 055 239 20 41. WhatsApp nömrəsinə ad və soyadınızı yazılı şəkildə yazırsınız, bir də yazırsınız ki, aylıq PDF materialı əldə etmək istəyirsiniz və ya həftə 1-ci ay üçün PDF materialı əldə etmək istəyirsiniz. Bu zaman PDF material sizə pus formatda göndərilmiş olacaq. Bu material əhatədir 2023-cü ilin moy apraynı, yəni həmin ərzində yazıb əldə etmək olar. Növbəti aylarda da əldə etmək mümkün olacaq. Təbii ki, PDF versiya bizdə olacaq. Təqribən yenidən göndərəcəyik. Növbəti aylarda da yeni PDF-lər olmuş olacaq. Deməli, imtahan qaydaları haqqında falan məlumat da var burada. Bizi sosial şəbəkələrdən də izləyə bilərsiniz. YouTube, Instagram, Telegram həmçinin TikTok sosial şəbəkəsindən də izləmək mümkündür. 25 dənə sual var. Hər biriniz əvvəlcə videonu bəyənməyi və ətrafınızdakı digər insanlarla paylaşmağı unutmusunuz dostlar. Paylaşın ki, digərləri üçün də faydalı olmuş olsun. Video kimlər üçündür? Məllimlər işə qəbul imtahanına hazırlaşan, müəllimlərin sertifikat imtahanına hazırlaşan, əlavə olaraq 4-cü, 5-ci, 6-cı sinif əbədi şagirdlər də faydalanıb bilərlər. Yəni listəyə hazırlaşan şagirdlər və ya orta məktəbə oxuyan fərqi yoxdur. Hər kəs üçün faydalıdır. İndi baxırıq ə, suallara. Əvvəlcə bu hissəni böyüdək, birinci sualdan. Siz də videonu saxlayırsınız əvvəlcə bir-bir, yəni sualı özünüz həll edirsiz, sonra mənim izahımla yoxlamış olursunuz. Birinci sualı böyüdək ha bir ki dərcildəki tam oxunsun. Aha. 1-ci sualda nə deyir? Ədədi 10-a böldükdə natamam qismət və qalıq eyniləşir. Bu ədədin maksimum ala biləcək qiymətini tapın. Yəni başqa sözlə 10-a bölmə zamanı natamam qismət və qalıq eyni olan ən böyük ədədi soruşur. 10-a bölmə zamanı bu formada yaza bilər. Ədədi bölürəm 10-a. 10-a böləndə qalıq ən çox nəçə ola bilər? dəbiçi qalıq ən çox 9 ola bilər. Yəni qalıq sıya 9 yazırıq. Bizə deyir ki, natamam qismətinin qalıq eyni olsun. Onda natamam qismətə də 9 yazmış oluruq. Biz qalıqlı bölmə düsturunda bölünənin tapılma qaydasını bilirik. Bölünənə bir b hərfi dedim. Burdan bölünən bərabərdir. Bölən, yəni 10, vurulsun qismət, yəni 9-a vururam, üzərinə gəlirəm qalığa. 9-u 19-u 9-a vuranda 90 edəcək, üstə də 9 gələndə 9970 olacaq. Düzgün cavabımız D variantına uyğun gəlmiş olur. Bunun qısa yolu da var. Qısa yol nədir? N kvadrat - 1 adlı düsturumuz var. Düzdür, düstur tərəfləri deyil heç, amma kimisə qısa formatda yazmaq istəyirsə, ədədi kvadratə yüksəldib çıxırıq 1-i. Yəni söhbət burada n böləndirsə bu şərt ödənmiş olur. Bölən neçədir? 10 onu kvadratə yüksəldirik. Ədədi kvadratə yüksəltmək özünə vurmaq deməkdir. Yəni 10 vursun 10, 10^2 o deməkdir. çıxılsın 1. 10-un ovranda 100 yüz edir. 100-dən də 1 çıxanda 99.70 olacaq. Yəni istənilən situasiyada bu düsturumuz keçərlidir bu tip sual üçün. Sual 2-yə baxırıq. 2023-cü ilin may ayının 1-i üçün Azərbaycan əhalisinin sayı 10 milyon 143.521 nəfər olub. Bu ədədin minliklər sinfinə olan rəqəmlərin mərtəbə qiymətlərinin cəmini tapın. Deməli, gənəvəcə bu ədədi yazaq. 10 milyon milyonluğa bunu yazdıq. Üç e, üç ayırırsınız ki, rahat formatda yaza biləsiniz. Sonra 143 min minli hissəsinə, yəni minliklər sinfinə 143-ü yazırıq. Daha sonra 521. Bura da yazıram 521-i. Bu da oldu təkliklər hissəsi. Aha. İndi paralel edin minliklər sinfi. Minliklər sinfı aradır 143 olan hissədir. Rəqəmlərin mərtəbə qiymətlərinin cəmi. Bunun mərtəbə qiyməti nədir burdakı 1-in? 1-i Biri vururuq 100.000-ə. Elə 100.000 edəcək. Yəni bura yaza bilərik 100.000. Biraz kiçik yazacam. Bu 4-ün mərtəbə qiyməti nədir? 4-ü 10.000-ə vuracam. 4-ü 10.000-ə vuraanda 40.000 edəcək. Və nahiyət 3-ə baxırıq. 3-ün də mərtəbə qiyməti 3.000-ə vurulur, çünki minliklərə yerləşir olur 3.000. Bunları da cəmləsək 100.000 + 40.000 + 3.000 edəcək 143.000. Düzgün cavabımız A variantına uyğun gəlmiş olacaq. Əslində bunu yazmadan da bir-bir birbaşa cavabı tapmaq olar. Belə ki, ədədi necə oxuyuram? 10 milyon 143.521. Bax bu hissəni necə oxudu minlikləri? 143 min. Elə necə oxuyuramsa, o hissədə mərtəbə qiymətlərinin cəmi olmuş olur. Vəssalam. Sual 3-ə baxırıq. Sağdan sola və soldan sağa eyni cür oxunan rəqəmləri cəmi 14 olan neçə üç rəqəmli ədəd var? Sağdan sola və soldan sağa eyni sıralan ədədlər palindrom ədədlərdir. Palindrom ədədlərin, yəni üç rəqəmlidirsə, sağdakı nədirsə soldakı da o olmalıdır. Biz ən kiçik 1-lə başlayə bilərik. Bura 1 yazdım, bura da 1 bir yazıram. 1-lə 1-i topluyanda 2 edir. Ortaya məcburam 12 yazım, amma belə bir şey olmur. Çünki 12 rəqəm deyil də artıq. Növbəti 2-ni yaza bilərik. Bura 2 yazdım, bura da 2 yazsam 2 2 4 ortaya 10 yazmağa məcburam ki, cəmi 14 etsin. Təbii ki, bunları toplayanda heç 14 almayacaq, 14 rəqəmimiz də yoxdur. Daha doğrusu 10 rəqəmimiz də yoxdur. Növbəti gediş 3-ü yaza bilərəm. Bura 3, bura da 3 yazdım. 3-ün 3-ü toplayanda edəcək 6. 14-dən 6 çıxanda qalır 8. Yəni 383 bu şərti ödəyən ilk ədədimizdir. Növbəti 4-ü yaza bilərəm. Bura 4 yazıram kənarına da 4 yazdım. 4 ilə 4-ü toplayanda 8 edər. Ortaya 6-nı yazsaq 464, yəni düzünə də, tərsinə də eyni cür oxunmuş olacaq. Növbəti 5-i yazaram. Bura 5 yazdım, bura da 5. 5-lə 5-i toplayanda 10. Ortaya da bir 4 yazsam 14 almış olaram. Növbəti 6-nı yazıram. Bura 6, bura 6. 6- ilə 6-nı toplayanda 12. Ortaya da bir 2 yazsam 1470 o olacaq növbəti gediş bura 7-ni yazıram. 7 bura da 7. 7 ilə 7-ni toplayanda 14 bura 1 0 yazsam 707 də bu şərti ödəyir. Deməli, rəqəmləri cəmi 14 olan, soldan sağa və sağdan sola eyni formada oxunan üç rəqəmli ədədlərin sayı 5 olmuş olacaq. Düzgün cavabımız C variantı olur. Əlavə 8-i yazsaq bura artıq 8 8 16 edir. Yəni şərti keçmiş oldu. Ona görə növbəti ədədlərə biz artıq baxmırıq. Sol tərəfə baxırsınız. Azalan, çıxılan və fərqin cəmi 240-a bərabərdir. Bunu görən kimi bilmək lazımdır ki, azalan bu üçünün cəminin yarısı olur. Yəni 240dursa cəm, azalan olacaq 120. Elə çıxılanla fərqin cəmi də 120 etmiş olacaq. Bax bunu da qeyd etmək lazımdır, çıxılan üstəgəl fərq bu da 120-yə bərabər olmuş olacaq. Əla. Çıxılanın fərqin 4 misli qədər olduğunu bilərək Deməli, fərq bir x-dirsə, bax bura bir fərq yazaq. Burada bir çıxılan yazıram. Fərq nə qədərdir? Fərqə bir x desəm, çıxılan bunun 4 mislidir. Yəni olacaq 4x. Axı bilirik, bilirik ki, bunların cəmi 120-yə bərabərdir. Yəni 4x-dən x-i toplasanız bərabər olmalıdır 120-yə. Bu tənliyi həll etsək, x ilə 4x olacaq 5x bərabərdir 120-yə. X də bərabərdir 125-ə böləndə düşəcək 24. Bizdən fərqi soruşur. Fərqimiz nə qədərdir? Fərqələ 24 olmuş olacaq. Doğru cavabımız D variantına uyğun gəlir. Çünki çıxılanın fərqin 4 misli qədər olduğunu bilərək deyirdi. Yəni fakt daha kiçikdir. Əgər çıxılanı soruşsa 24-ü 4-ə vurub 96 ala bilərsiniz. Yəni ümumi olaraq yazsaq bu bu formadadır. 120 çıxılsın 96 = 24. Bax yazılış bu formada olub. Üçünü cəmləsəniz həqiqətən də 240 edir. 96 də 24-dən 4 dəfə çoxdur. Yəni 4 mislidir. Bir daha qayda olaraq xatırlayırıq. Azalan çıxılan və fərqin cəmi verildikdə Bu zaman cəmi iki yerə bölüb azalanı tapa bilərsiz və ya da cəmi iki yerə bölüb çıxılanın fərqin cəmini tapmış olursuz. Başqa sözlə azalan bərabərdir çıxılan üstə gələk tərk yaza bilərik. Bu da hardan qaynaqlanır? Ümumi olaraq biz necə yazırıq? Məsələn burada baxın 120 - 96 = 24 yazmışıq. Burdan 120-ni tapmaq üçün 96 ilə 24 toplanılır. Yəni o da 120-yə bərabər olmuş olacaq. Sual 5-ə baxırıq. Deməli bu da maraqlı yeni tipli sualdır buna yeni nəsil sualları deyirik. Əsasən qrafiklərlə bağlı olan suallardır. Bir az vaxt aparır, amma təbii ki bu sualları da yazmağı bacarmalısınız sərviniz. Deməli bir mobil əlavədə addım sayı və sərf olunan zaman barədə məlumatlar verilib, yanlış olanı tapmalıyıq. Addım sayı 3268, 6000 üzərindəndir. Zaman isə 32.90 üzərindən dəqiqənə göstərir. Yəni mənası o deməkdir ki, 6000 addımlan 3268 addım atlıb hal-hazırda 90 dəqiqə zaman sərf olunmalıdır, bunun 32 dəqiqəsi sərf olunubdur. İndi baxaq. Deyir, hədəfə çatmaq üçün atılmalı olan addım sayında yüzlük mərtəbəsindəki rəqəm 7-dir. Hədəf nə qədərdir? Hədəf 6000-dir. Atılan addım sayı 3268-dir. Bir də burada deyir, atılmalı olan. Yəni hələ ki bu atılmayıb, da. Görək nə qədər addımımız qalıb hədəfə çatmaq üçün bunu tapmaq üçün 6000-dən 3268-i çıxmalısınız. Bax, burdan yazıram. 6000 çıxılsın 3268. Aha. 8-dən 8 çıxanda 2 qalır. Burda 9 qaldı. 9-dan 6-sı çıxanda 3 qalacaq. Burda da 9 qaldı. 9-dan 2 çıxanda 7 qaldı. Burda da 5 qalır. 5-dən 3 çıxanda 2 qalmış olacaq. Yəni atılmalı olan addım sayı 2732-dir. Bunu yadda saxlayaq, 2732 ədədini. Bizə deyir ki, bunun yüzlük mərtəbəsində rəqəm 7-dir. Bəli, düzdür. Deməli A ilə bağlı bir problemimiz yoxdur. A düzgündür. Keçirib B variantında. Deyir 3 dəqiqə sonra Oke, belə görünür. Aha, 3 dəqiqə sonra zamanın 18.7 hissəsi tamamlanır. 3 dəqiqədən sonra nə olacaq? 3 dəqiqədən sonra 35 dəqiqə olacaq. Ümumi zaman nədir? 90 dəqiqədir. 90-ın 18-də 7 hissəsi necə tapılacaq? 90-ı böləcəksiniz 18-ə, ədədin hissəsini tapmaqdır. Alınan nəticəni vurursunuz 7-yə. 90-ı 18-ə bölsəm 5 düşə, 5-i də 7-yə vuranda 35 düşür. Həqiqətən də 3 dəqiqədən sonra 35 dəqiqə olacaq. Deməli B variantında da problem yoxdur. Bu da düzdür. Sonra davam edirik C variantı. Hər gün hədəfi tamamlayan adamın bir həftəyə atacağı addım sayında 420 yüzlük var. Hər gün bu adam hədəfi tamamlasa 6000 addım atacaq. Bir həftənizdə də, dəyərli insanlar, 7 gün var. 7-ni vuracaqsınız 6000-ə, edəcək 42000. Yəni 6000-i 7-yə vursaz 42000 alınmış olar. 42000 ədədində neçə yüzlük var? Ədəddə olan yüzlüyün sayını tapmaq üçün son 2 rəqəm silinməlidir. Doğrudan da 420 dənə yüzlük var. D variantı eyni sürətlə davam edən adam addım sayında hədəfi tamamladığıda zaman hədəfi də tamamlanır. Diqqət yetirsəz, bax bu hissə biraz məntiqə sökənmiş olur. Eyni sürətlə davam edəcək. Hal-hazırda adam addım sayında addımların yarısından çoxun atıb mı? Bəli, atıb. Ümumi olaraq 6000 addım atılmalıdır. 32 dəqiqə ərzində bu 3268 addım atıb. Növbəti 32 dəqiqə ərzində bu yenə də 3268 addım atacaq. Ax eyni sürətlə davam edir. 3268-in 2 qatı 6000-i keçir. Yəni addım sayında hədəfə çatanda hələ zamanda hədəfə çatmayacaq. Çox sürətli yeriyən bir adamdır. Yəni 64 dəqiqə ərzində bu nə olacaq? Artıq 2 qat olmuş olur və 2 qat da 6000-i keçir. Yəni 64 dəqiqə addım sayında hədəfə çatmır. O maraqlı deyil bizə. Sadə məntiqi isə budur ki, 64 dəqiqə tamamilə 2 qat artıranda, bunu da 2 qat artırsam addım sayı tamamlanır, yəni keçmiş olar daha doğrusu, zaman isə çatmır. D variantında da deyir ki, eyni sürətlə davam edən adam addım sayında hədəfi tamamladığıda, yəni 6000 çatanda zaman hədəfi də tamamlanır. Xeyr, zaman hədəfinə də çox var. Demək ki, elə düzgün cavabımız, yəni yanlış olan D variantı olmuş olacaq. E variantında atlan addım sayı atılacaq addım sayının 536 vahid çoxdur atlan addım sayı nə qədərdir? Bax, burada yazılıb. 3268. Bayaq yazmışdıq. Baxın, ümumi də 6000-dir. Bunun 3268-i atlandır. Bəs atılacaq addım sayı nə qədərdir? Bayaq çıxdıq 6000-dən 3000. Deməli 6000-dən 3268-i çıxdıq, qaldı 2732 ikinci yazdığımız atılacaq addım sayıdır. İndi bura da diqqət yetirsək, bax E variantında. Deyir axı atılan addım sayı atılacaq addım sayından 536 vahid çoxdur. İndi çıxsaq bunu, deməli 3268-dən 2732-ni çıxmaq lazımdır. Elə burda altı-altıya çıxaq, çıxılsın bu. 8-dən 2 çıxanda 6 qalar. Sonra 6-dan 3 çıxanda 3 qalır, 12-dən də 7 çıxanda 5 qalmış olur. Bəli, tamamilə doğrudur. Atlan addım sayı həqiqətən də 536 vahid atılacaq addımlardan daha çox olmuş olur. Yəni biraz vaxt aparan yeni nəsil sualıdır. Yeni nəsil sualları təbii ki, növbəti imtahanlarda daha geniş formada istifadə olunmuş olacaq. Sual 6-ya baxırıq. Verilənlərə əsasən müəyyən edin. Görək nə verilib? B-nin qiymətini verib, D-nin qiymətini verib, A-çıxıl C-ni soruşur bizdən. Dəyərli insanlar, diqqət yetirək. Burda a - c = d o biri tərəfdədir. B-ni biz sağ tərəfə keçirsək, b-nin qabığında nədir? Toplama işarəsidir. Təbii ki, olacaq d - b. İndi d-nin qiyməti bəllidir, b-nin də qiyməti bəllidir. Yəni biz başqa sözlə bax bu hissədə sağ tərəfdə yaza bilərik ki, 5083 çıxılsın 2890. Vəssalam bunu hesablamaq lazımdır. 3-dən 0 çıxanda 3 qalacaq. Sonra burada 18-dən 9 çıxanda 9 qalmış olacaq. Burada da qaldı 10 idi, 1-i götürdüm, 9. 9-dan 8 çıxanda 1 qalmış oldu. Burada da 5 idi, 1-i çıxdım, qaldı 4. 4-dən də 2 çıxanda 2 qalmış olacaq. 2000 deməli 5083 çıxırıq 2000 890-ı. Cavab 2193 olmuş oldu. O da uyğun gəlir B variantına. Və salam. Sadəcə burada dəyişənlərin yerini sağa və sola keçitməyi bacarmalısınız. Bundan dəram anlaşıldı, yəni çətin olmayan sualdır. Sadəcə olaraq verilənləri düzgün formada tətbiq etməyə bacarmalıyıq. Belə bir maraqlı sual var. Variantları sonra baxarıq. Bu da təbii ki, qrafiklə bağlı olan maraqlı bir sualdır. Tənlik qurmağa aiddir və biraz inteqrasiya sualıdır. Yuvarlaqlaşdırma ilə bağlı olub. Deyir, iki şəhər arasında məsafə yuvarlaqlaşdırılan zaman 5000 alınan rəqəmləri fərqli ənkitici cütədə də bərabərdir. Buna görə tayyarənin M şəhərindən hansı məsafədə olduğunu müəyyən edin. Deməli təyyarə N və M şəhərləri arasında hərəkət edir. Hal-hazırda Z məntəqəsindədir. Şərt olaraq belə deyirik. X ilə x + 14-ü toplasaq ümumi məsafəni almış olaraq. Yəni burdan bura, üstə görək burdan bura ümumi yoldur. Ümumi yolda yuvarlaqlaşan zaman 5000-ə alınan ə, belə deyək, ən balaca dəqiq təxminisdə 4500-dür. Təbii ki, cavab bu deyil. Asadıcı olaraq ilkin olaraq yazıram. Deməli, yuvarlaqlaşdırılan zaman 5000-ın ən balaca dəd 4500-dür. Bu qaydanı hər kəs bilir, yəqin ki, yəni 5-i çıxmaq lazımdır. Amma bizə deyir ki, rəqəmlər fərqli olsun. Yəni 4000 500, 2 dənə sıfır yaza bilmərik. Bura 1 yaza bilərik. Həm də cüt sözü var. Ona görə nə olacaq bura 2 yazmış olacam. Yəni bizim şərtimizi ödəyən də 4502-dir. Yuvarlaqlaşdırılan zaman 5000-anlıq rəqəmləri fərqli ən kiçik cüt ədəd 4502-dir. Aparbini tənlikdə yerinə yazsaq, biri x-dir. Buradan məsafəni verib də bizə. x-dir. Üstə gələk x+14-dür digərində. Bu bərabərdir 4502-yə. Bax bu tənliyi həll etmək lazımdır. Yəni bu məsafə, təkrir edirəm, üstə gələk bu məsafə bərabərdir 4502-yə. X-ləri toplasam edəcək 2x bərabərdir 4502-dən çıxacam 14-ü. Qalacaq 4488. Burdan da x nəyə bərabərdir? x də bərabərdir aşağı hissədən yazıram. 4488 bölünəcək 2-yə. O da düşəcək 2000 244. Bu x-in qiymətidir. Təyyarə isə M məntəqəsindən hansı məsafədədir? M şəhərindən. X + 14. Yəni 2244-ün üzərinə əlavə 14 də gəlməlisiz. Edəcək 2258. Deməli burdan məsafə 2258 olmuş olacaq. Və salam. İndi bunu 225080 sı variantda baxırıq E variantı olmuş olur. Düzgün cavabımız, yəni E variantı düzgün cavabdır. Bunu tam hissə modellə də yazmaq olar. Birinci məsafəyə bir kvadrat deyirsiz. Digər olacaq kvadrat + 14. Yəni bu formula da yazmaq mümkündür. Bura N şəhərindən olan məsafəni qeyd edək. Bura da olsun M şəhərindən olan məsafə. Yəni qrafika baxıb Bunu yazmaq hər kəs bacarmalıdır. Buranda artıq yuvarlaqlaşdırma qaydasından istifadə edib yazmağı bacarmalı. Burada 4502-dir. 4502-ni əvvəlcə 14-ə çıxıb sonra 2-yə böləcəksiniz. Sonra aldığınız nəticənin üzərinə 14 gəlib bu nəticəyə gəlmiş olursuz. Yəni E variantı 2258 almış oluruq. Sonra davam edək. Sual 8. Qalıqlı bölmə əməlində bölən 15 olarsa qalıq ən çox neçə ola bilər? Qalıqlı bölmə əməlidə bildiyimiz kimi bölən həmişə qalıqdan böyük olmalıdır. Yəni bölən 15 olarsa qalıq ən çox 14 olmuş olacaq. Doğru cavabımız 8-ci sualda C variantı olmuş olur. Sual 9. Hansı fikir doğru deyil? İki natural ədədin cəmi natural ədəddir. Bəli, doğrudur. Məsələn 2 + 2 = 4. Natural ədəddir. P variantı. Toplamanın xassələri, yer dəyişmə və qruplaşdırma. Bildiyimiz kimi toplamanın iki xassəsi var. Birincisi yer dəyişmə, digəri isə qruplaşdırmadır. Yer dəyişmə o deməkdir ki, məsələn 5 + 3 = 3 + 5. Toplanılanların yerini dəyişdirsə cəm dəyişmir deyir. Qruplaşdırma nə idi? Qruplaşdırmada məsələn 5 + 15 + 23. Bunu toplayan zaman 5 ilə 15-i bir mötərizə daxilində yazırıq ki, bəhər verişli olsun qruplaşdırıram son üzərinə 23 gəlmiş oluram. D variantı, daha doğrusu D variantı vurmanın yer dəyişmə qanunu. A vuruşun B vuruşun C bərabərdir A üstə gələk B üstə gələk C. Təbii ki tamamilə yanlışdır bu. Vurmanın yer dəyişmə qanunu A vuruşun B vuruşun C bərabərdir C vuruşun B vuruşun A ola bilər və ya həm də B vuruşun C vuruşun A ola bilər. Digər tərəfi sadəcə toplamalardır. Yəni təbii ki yanlış olan C variantı olacaq. D variantına baxırıq, 0-a bölmək olmaz. Düzdür, ədədi 0-a bölmək olmaz heç vaxt. E variantında də görək, ədədi 1-ə vursaq və ya bölsək cavab eyni olar. Doğrudan da, məsələn 20-ni 1-ə vursaq 20 edər, 20-ni 1-ə bölsə 20-yə bərabər olacaq. Yəni 1-ə vurmaq və ya da 1-ə bölmək ədədi eyni cavabı almağımıza gətirib çıxarır. Sual 10. 95834 ədədində Minliklər mərtəbəsində duran rəqəmin mərtəbə qiymətini mərtəbə vahidinə çıxsaq neçə alınar? İndi bu ədəd təkliç, onluq, yüzlük, minlik. Minliklər mərtəbəsində duran ədədimiz 5-dir. İdadə doğru rəqəmimiz. Bu rəqəmin mərtəbə qiyməti necədir? Mərtəbə qiymətini tapmaq üçün 5-i 1000-ə vururam. Olacaq 5000. Sonra mərtəbə vahidinə çıxsaq Bunun mərtəbə vahidi nə qədərdir? Mərtəbə vahidi rəqəmin əsli deyil. Minliklər mərtəbəsidirsə, elə 1000 olmuş olacaq. Yəni 5000-dən 1000 çıxırıq, qalır nəticə 4000. 10-cu sual, doğru cavabımız C variantına uyğun gəldi. Çatırə növbəti səhifəmizə, sual 11-ə baxırıq. Rəqəmləri fərqli 95000 nəsar 48 ədədini minliklərə qədər yuvarlaqlaşdırdıqda ədəd artır. A-nın ala biləcəyi qiymətlərin cəmini hesablayın. Minliyə qədər yuvarlaqlaşdırma nədir? Təklik, onluq, yüzlük, minlik. Minlinin altından xəttimi çəkdim. Bu yuvarlaqlaşan zaman artırsa, A güclü rəqəmdir. Güclü rəqəm odur ki, 5 və 5-dən 9-a qədər olan qiymətlər alırdı. 5-dən 9-a qədər olan qiymətlər Təbii ki, ədədi artırmış olur yuvarlaqlaşdıran zaman. Deməli, A ola bilər ilkin olaraq 5, 6, 7, 8 və 9. Amma nəzərə almaq lazımdır ki, rəqəmləri fərqli deyir. Diqqət yetiririk. İndi burda bir dəfə 9 və 5 varsa, biz 5-lə 9-un üstə xətt çəkməliyik. Əlavə olaraq 8 də var, 8-in üstün xətt çəkmiş oldum. Annın ala biləcəyi qiymətlər 6 və 7 ola bilər. Deməli 6 üstə gələk, 7. Bu da nəçə olacaq? 13 olmuş olacaq. 11-ci sual doğru cavabımız E variantına uyğun gəlmiş olur. Sual 12. 29344 ədədində olan təkliklərin sayı ilə yüzlüklərin sayını toplayın. Ədəddə olan təkliklərin sayı ədədin özünə bərabərdir. Yəni 29000 min... 344. Təkliklərin sayı ilə budur. Nəsi 103-lərin sayına qədər də yüzlüyün sayını tapanda sadəcə son iki rəqəmi silərək qeyd etdiyimiz kimi buduldu 293. Sonra bunları cəmləyirik. Görək neçə edəcək. 3 üstə 4 gələndə 7 dər, 4 üstə 9 gələndə 13. 1 yadda saxlayırıq. 3 üstə 2 gələndə 5, 1 də yadda 6 edəcək. Buradə 9, budətdə 2. Yəni 29637 almış oluruq. Düzgün cavabımız 12-ci sualda B variantı olmuş olacaq. Sual 13-ə baxırıq. Belə bir qalıqlı bölmə verir. Bu əməldə bir ədəd digərinə bölüb qismətlə qalığı toplamaq lazımdır. Aşağı hissədə təkrir olaraq yazacam bunu. deməl 567, bir dənə 0 var, sonra yenə də 567. Burada bir 9 yazırıq. Bunu da bölürəm 567-yə. Aha. İndi gəlin bölmə əməliyyatına başlayaq. 567-ni 567-yə böləndə 1 dəfə düşər. Bir dənə 567-imiz. 567-də 70 olacaq. Sonra burada 0 sıfır varsa 0-ı birbaşa bura yazmaq olar. Elə birbaşa bura yazdım. Sonra 5-ə necə aşağı. 5-nı aşağı. 5567-yə bölünürmü? Xeyr. Bölünmədiyi üçün bura bir 0 artırırıq. Sonra bu 6 gəlir. 56 567-yə bölünürmü? Xeyr. Bura bir dənə 0 yazılır. Sonra 7 gəlir. 567 567-yə bölünür? Bəli, bir dəfə. Onda 1-imizi bura yazmış olduq. Bir dənə 567-miz. 567-dicək. Və nəhayət 9-u gətirməyi unutmursunuz. 9 endir aşağı. 9567-yə bölünmürmü? Xeyr, bölünmədiy üçün bura 0 yazmağı unutmuruq. Bəzi müəllimlər burada diqqətsiz yanaşıb 9-u endirən zaman bura 0 əlavə etmirlər. Təbii ki, bu yanlış olur. Deməli, cavab oldu qismət 100010. Bizdən qalığımız da var, 9 da qalıqdır. Bunları cəmləmək lazımdır. 100010-la 9-u toplasan 100019 -10 almış olacaq. Nəsə, doğru cavabımız 100.019, yəni A variantı olmuş olacaq 13-cü sualda. Sonra növbəti sualımıza keçid edirik. Sual 14-ə baxırıq. Jasmine fiçrində 3 rəqəmli ədəd tutub. 3 rəqəmli ədəddirsə, burada 3 dənə yer ayıraq. 1-ci rəqəmi bura yazaq, 2-ni bura, 3-ü də bura yazaq. İndi nə deyir? Deyir ki, bu ədədin onluq mərtəbəsindəki rəqəmin mərtəbə qiyməti 40-dır. Mərtəbə qiyməti 40dursa, burdakı rəqəmsiz 4-dür. Yəni 4-ü 10-a vurub 40 alıb. Ədəd yüzlüklərə qədər yuvarlaqlaşan zaman 900 olur. Yüzlüklərə qədər yuvarlaqlaşanda nə olur? Təbii ki, burdan xətt çəkirik. Burdakı rəqəm buna təsir göstərir. 4 artıracaq yoxsa artırmayacaq? Təbii ki, 4 artırmır. Yuvarlaqlaşan zaman 900 olub, sələ bura 9-dur deməkdir. 8 olsa yuvarlaqlaşanda 800 olacaq. Çünki 4 artıra bilmir də onun. Sonra sonuncu cümlədə deyir ki, rəqəmləri cəminin 20 olduğunu bilərək. Yəni 3 dənə rəqəm yazmalıyam, cəmi 20 olmalıdır. 9 üstə 4 gələndə 13 edər. 20-dən də 13 çıxanda buradadır 7. Deməli axtardığımız ədəd 947-dir. Bizdən də bu ədədin təklik mərtəbəsindəki rəqəmini müəyyən edin deyir. Təklik mərtəbəsindəki rəqəm 7-dir. Doğru cavabımız 14-cü sualda C variantı olmuş olacaq. Son 15, iki ədədin fərqi 30 edir. Azalana 12 vahid artırıb, çıxılanı 5 vahid azaltsaq fərq nəçə olar? Burda ədəd qoyaraq da yoxlaya bilərsiz və ya həm də yanaşa bilərsiniz. Gəlin biz ədəd qoyaraq yoxlayaq. Məsələn, 100 - 50 = 50 yazırıq. İstənilən ədəd qoyursunuz. 50 yazmaq daha doğrusu 100 - 70 = 30 yazaq. Fərq 30-a bərabərdir deyir. Başqa ədədləri təbii ki, yazmaq mümkündür. Azalana 12 vahid artırıram. 100 idi, azalanda olacaq 112. Çıxılsın, çıxılanı 5 vahid azaldıq. 70 idi, indi çıxılan olacaq 65. İndi bu dəfə 112-dən 65-i çıxmaq lazımdır. 112-dən 65 isə bizə verəcək 47-ni. Yəni bayaq cavab 37 idi, indi 47 oldu. Əvvəlcindən nə qədər dəyişdi? Təbii ki, əvvəlcindən 17 vahid çoxdur. Düzgün cavabımız A variantına uyğun gəlmiş olacaq. Sonra davam edirik, növbəti 16-cı suala baxırıq. 847503 ədədi haqqında yanlış fikri seçin deyir. Baxaq. Deyir ki, 7 rəqəminin mərtəbə qiyməti 7000-dir. 7 də yerləşir minlikdə yerləşir, təklik, onluq, yüzlük, minlik. 7 minə vuranıdır 7000. Deməli A düzdür. B variantı. 4 rəqəminin mərtəbə vahidi 10000-dir. On Təklik, onluq, yüzlük, minlik, 10000-lik. Bəli, mərtəbə vahidi 10000-dir. 0 rəqəminin mərtəbə vahidinin sayı 0-dır. Bəli, mərtəbə vahidinin sayı rəqəmin belə deyə özüdür. İndi 0-dırsa, elə 0 da olmuş olacaq. D variantı deyir, ədəddə 6 sinif və 2 mərtəbə var. Təbii ki, yanlışdır. Diqqət etsəniz Siniflərin sayı burada 2-dir. Sadəcə yerini dəyişmişik qoymuşuq burada. 2 sinif, 6 mərtəbə mövzudur. Doğru cavab D variantı olur. Ədədi 3-ə böldükdə qalıq qalmır. Tamamilə doğrudur. 3-ə bölmək əlaməti nədir? Ədədin rəqəmləri cəmi 3-ə bölünürsə, ədəd 3-ə bölünür. İndi rəqəmləri cəmin toplasaq, 8 üstə 4 gəlsəm 12, 12 üstə 7 gəlsəm 19, 19 üstə 5 gəlsəm 24, üstə də 3 gəlsəm 27-dir. 0 olsa bir təsiri yoxdur. 27 də 3-ə bölünür təbii ki. İstəsəniz adi qaydada da belə bilərsiz. Görəcəksiniz ki, bəli, bu ədəd 3-ə qalıqsız bölünür, yəni qalıq qalmır. Deməli, doğru cavabımız, yəni yanlış olan D variantı olmuş oldu. Digər təlif belə də hissiyə kəsditmiş olaq. Bu 16-cı sual idi. Növbəti 17-ci suala keçid edib davam edəcəyik. Aha, təzə bir az texnika problemi oldu. Tamam, biz davam edək. 17-ci sual. Üç rəqəmli ədədin soluna 8 yazılsa ədəd necə dəyişər? Üreynizdən keçən bir üç rəqəmli ədəd yazın. Məsələn, yazıram 100. Ədədin soluna bir dənə 8 yazıram. Soluna diqqətli olun. Oldu 8100. Bayaq 100 manatınız var idi. İndi 8100 manatınız var. Ədəd necə dəyişdi? Təbii ki, ədəd 8000 vahid artdı. Doğru cavabımız E variantı olmuş olacaq. Bəzi variantlarda diqqətli olmaq lazımdır, sizi çaşdırmasın. Sual 18. A*B*C = 35 olarsa, ABC + CBA + BCA + ACB = suala. Bu bir az çaşdırıcı sual kimi görünə bilər. Üstə xəttdə olsa bu üç rəqəmli ədədlərdir. Amma xəttd olmadığı üçün biz bunu vuruqlar kimi də götürə bilərik. Yəni A*B*C C vursun B vursun A və s. belə bu formada düşünə bilərik. Vurmanın yer dəyişmə qanunu. Deyirik ki, vuruqların yerini dəyişdikdə hasil dəyişmir. ABC hasil 35dirsə, bu da 35dir. CBA bu da 35dir. BCA bu da 35dir, bu da 35dir. Yəni 4 dənə 35-i toplamaq lazımdır. Başqa sözlə belə 35-i 4-ə də vura bilərsiz. 35-i 4-ə buranda 140 etmiş olacaq. 18-ci sualın doğru cavabı D variantıdır. Yəni birbaşa elə aldanmaq olmaz ki, məsələn, bu 1, bu 5, bu 7. Şərt olaraq deyirəm, indi müxtəlif formada yerini dəyişə bilərsiniz. Bura 157 yazım vəsaitə xeyr. Üstün xəttdə olsa bunu yaza bilərsiniz. Düzdür, xətt çəkilməsində variantlardan o nizamlayırsınız. Burda variantlara diqqət etdirsizsə, variantlar çaşdırıcı deyil. Yəni hamsa elə ədədlərdir ki, bəli, artıq bilmək olar ki, bu vurmadır. Sadəcə vurmanın paylama qanunun, üzüstəyəm yer dəyişmə qanunun tətbiqidir. Başqa bir şey deyil. Belə bir məntiqi sual var. Təbii ki, hə məntiqidir həm də tənlik bölməsinə aid olan bir sualdır. 3-cü tərəzinin tarazlıqda olması üçün sol tərəfə neçə ədəd alma əlavə edilməlidir? Diqqət yetirin, bax ilk 2 dənəsindən. Şəkillərin hamısını göstərirəm sizə. Bax 3-cünü buranı nizamlamalıyıq. Biz bura neçə alma qoymaq lazımdır deyir. Burda 1 a, deməli, qarpız 3 alma yığğın gəlib. Şərti olaraq almanın bir dənəsini 1 kilo götürürəm. 1 1 1. Onda qarpız oldu 3. Deməli, qarpızın kilosu, dadurs, bir dənəsi 3-dürsə, alman da xəbildirəm 1. Onda burda digər, ə, belə deyək, meyvəmiz mandarin olacaq 2. Yəni məcburi formatdır. 1 dənə 2-ni toplayanda 3 edir. Alma daxı 1-dir və aşağı istiyə düşsək, hamısının qiymətini bildim. Alma 1, Ə, qarpız 3, mandarində 2. Burada da bir dənə mandarin qoymuşuq. Təbii ki, ağır gəlir. Axı 2 kq-dır. Bura 2 dənə qarpız qoysaq, üzr istəyirəm, alma. Hərəsi 1 kq-dan bu tarazlıqda olmuş olacaq. Yəni bərabərləşəcək. Müqayisə doğru olacaq. Deməli, düzgün cavabımız 19-cu sualda B variantı olmuş olacaq. Çətin sual deyil. Yəni tənlik bölməsinin sadə formada tətbiqidir bir növ. Biraz məntiqə əsaslanır. Sual 20-yə baxırıq. Azalan fərqdən 5 dəfə və ya 60 vahid çoxdur. Sıxlan ilə azalanın cəmini hesablayın. İndi belə yazırıq. Azalan fərqdən 5 dəfə çoxdur. İndi fərqə bir x desəm, azalan nə olacaq? 5x olacaq. İndi və ya 60 vahid çoxdur. 60 vahid çox olmaq nə deməkdir? Yəni birindən o birini çıxanda 60 qalacaq. Onda belə yazırıq ki, 5x çıxılsın x bərabərdir 60-a 5x-dən x çıxanda qalacaq 4x bərabərdir 60-a Burdan da x bərabərdir 60-ı 4-ə bölürəm düşəcək 15 x-in qiyməti 15-dir. x nədir? Fərqdir. Yəni aparıb azalanı yerinə yazsan. 15-i 5-ə vuran nə edir? 75. 75-dən 15 çıxana nə qalır? 60. Deməli çıxılan 60-dır. Aparıq bunu da yazıram burda. Bu da bərabərdir 15. Yəni orijinal yazılış bu formadadır. 75 - 60 = 15. Həqiqətən də azalan, yəni 75 fərqdən, yəni 15-dən 5 dəfə, həqiqətən də 75 / 15 bölünür 5. Və ya 60 vahid çoxdur 75-dən 15 çıxanda həmin 60-ı alırıq. İndi yəni, bizə çıxılan ilə azalanın cəmini tap deyir. Çıxılan 60-dır, azalanda 75-dir. Bunları cəmləmək lazımdır. Buradə 5, 6 üstə 7 gələndə 13. Yəni düzgün cavabımız 135 olmuş olacaq. Doğru cavab. Yəni D variantına uyğun gəlmiş olur 20-ci sualda. Sual 21-ə baxırıq. Deməli 2 milyon 392 min 41 ədədindəki minliklərin sayı qədər təkliyi olan ədədin. Burda nə istənilən minlik var. Minliyin sayını tapmaq üçün 1 2 3 rəqəm silirəm. 2392 Deməli nədir? Ədədindəki minliklərin sayı qədər təkliyi olan ədəd. Burda minlinin sayı 2392-dir. Bu ədədin yüzlüklərinin sayı. Va təkrir edirəm, bu ədədindəki minliklərin sayı qədər təkliyi olan ədədin minliklərinin sayı qədər təkli olan ədəd 2392-dir. İndi bu ədədin yüzlüklərinin sayı. Yüzlüyün sayı tapanda 2 dənəsini silirəm. Yəni edir 23. Onluqların sayından, onluğun sayı necədir? Bir dənə rəqəm silirəm sondan. Olur 239. Neçə vahid azdır? Yəni 239 - 23 yazmış oluruq. Bunu həll etmək lazımdır. 9-dan 3 çıxanda 6 qalacaq. Bura qeyd etdik. Sonra 10-dan 2 çıxırıq. Üzr istəyirəm, üstdən 2 çıxırıq 1 qalacaq. Burada da 2. Yəni 216 vahid biri digərindən daha az olmuş olur. Düzgün cavab E variantı nə uyğun gəlir? Pisəndə qurtardıq, davam edək. Sual 22-yə baxırıq. Qutuda 250 ədəd şar var idi. Müəllim dərslə iştirak edən k sayda şagirdin hər birinə a sayda şar verdi. Qutuda neçədə diş şar qaldı? Ümumi sayı 250-dir. Çıxılsa, get-getə azalır axı. Neçə nə şagirdimiz var? n sayda. k sayda. Hər birinə də a sayda şar vermişik. Məsələn, bunu fikirləşin ədəd kimi. 3 şagirdin hər birinə 8 şar vermiş olduq. Nəticədən şar istifadə etdi 3 vrac 8 qədər. Yəni burada da 250 - a vursun k yazmalıyıq. Ümumi saydan sərf olunan şarların sayı çıxmış olar. 250 - ak. Düzgün cavabımız 22-ci sualda a variantı olmuş olur. Sual 23. 0-dan fərqli 2 rəqəmin cəmi neçə fərqli qiymət ala bilər? 0-dan fərqli rəqəmlər nədir? 1-dən 9-a qədər rəqəm. 2 dənə rəqəm fikirləşək. Məsələn, ən az 1-lə 1 bir ola bilər. Düzdür? 1+1 gələndə 2. Sonra 1+2 gələcək, 1+3, 1+4, 2+3, 2+5 və s. vəsaitə 7+6 və s. hamısını yaza-yaza gedə bilərsiz. Bütün qiymətlər alınır. Ən çox nə ola bilər? Ən çox rəqəm ola bilər 9, digər də 9. Burada fərqli sözdür, sıfırdan fərqli olan iki rəqəmdən gedir ha. Düşünmürsən, rəqəmlər fərqli desək ki, sıfırdan fərqli iki müxtəlif rəqəmi, o başqa bir şey. 9 ilə 9-u toplandır 18. Yəni sıfırdan fərqli iki rəqəmin qiyməti ən az 2 ola bilər, ən çoxda 18. İndi 2-dən 18-ə qədər nə istən ədəd var? Təbii ki, 1-dən 18-ə qədər 18 dənə ədəd var. Bir dənə burada 1 yoxdur da. Deməli 17 dənə fərqli qiymət ala bilər. Yəni toplasanı cavab ya 2 olacaq, 3, 4, 5, 6, 7 və s.ə, maksimumda 18 olmuş olacaq. Neçə fərqli qiymət ala bilər? Qiymətlərin sayı 17 uyğun gəlmiş olur. Sual 24. Deyir ki, ədədin, yəni söhbət ixtiyar ədəddən gedir. Yüzlük mərtəbəsindəki rəqəmi 5 vahid artırdıq. Mən həmişə artanlara bir plus qoyuram, azalanlara minus qoyuram. Yüzlük mərtəbəsindəki rəqəmi 5 vahid artırsam olacaq 500. Bura yazdıq. Təklik mərtəbəsindəki rəqəmini isə 2 vahid azaldıq. 2 də nə təkliyim sadəcə 2-dir. Yəni fikirləşin ki, sizə 500 manat pul verirlər və sizdən 2 manat pul alırlar. 500-dən sadəcə 2-ni çıxıram, qalır 498 vahid artım. Yəni cibinizdə 498 manat artım baş verdi. Düzgün cavabımız E variantına uyğun gəlmiş olur. Növbəti sual. Sual 25-ə baxırıq. Videonu bura qədər izlədinizsə və video sizin üçün faydalıdırsa, hələ də videomuzu bəyənməmisinizsə zəhmət olmasa videonu bəyənirsiniz. Sonra video bitdikdən sonra öz WhatsApp statusunuzda, sonra müəllimlər üçün olan müxtəlif WhatsApp kanalları var. Orada da təbii ki ə belə deyək, paylaşa bilərsiniz ki, həm digərləri üçün, həm bizlər üçün də faydalı olmuş olsun. Bizlər üçün faydalı olmayan da ki, daha çox müəllim faydalanmış olsa, əlbəttə ki, işimiz daha çox insana kömək etmiş olur. Bu da bizim üçün təbii ki, böyük bir plustur. 25-ci sual yeni tipli suallardandır. Mətnə oxuyub yanlış olanı seçməlisiniz. Deyir, mətnə oxuyun və yanlış fikri seçin. Xəzər dənizi dünyada ən böyük qapalı su hövzəsidir. O, 5 ölkənin sərhədlərini yeyir. Onsayl xəttinin uzunluğu təqribən 6380 kilometrdir. Sahil xəttinin uzunluğu dedikdə, yəni dəniz sahilı falan başa düşürdükcə, o qırağdakı bax, məsələn bu Xəzər dənizidirsə, qırağının uzunluğu. Bunun 825 kilometri Azərbaycan ərazisinə düşür. Xəzərə tökülən ən uzun çay Volqa çayı. Uzunluğu 3532 kilometr, Avropanın ən uzun çayıdır. Volqa bildiyimiz kimi Rusiya ərazisindən Xəzərə tökülmüş olur. Azərbaycan ərazisindən isə Xəzərə ən uzun çayımız olan kür çayı tökülür. İndi biz bu mətni oxuduq, e, görək yanlış olan nədir, bir-bir baxaq. Deyir, Xəzərin sahil xəttinin uzunluğu ən çox 6384 kilometr ola bilər. Bəli, burada da diqqət edirsinizsə, onun sahil xəttinin uzunluğu təqribən 6380-dır. Yəni yuvarlaqlaşan zaman 6380-ı ən böyüdə təansitdir 6384-dür. Təqribi olaraq 6380 yazıblarsa, Xəzərin sahil xəttinin uzunluğu indi biz riyazi olaraq yanaşırıq burada. Ən çox 6384 kilometr ola bilər. Mətn əsasında cavablandırırıq əlbəttə ki. Deməli A variantında problem yoxdur. B variantı. Avropanın ən uzun çayı Azərbaycanın ən uzun çayından 2015 kilometr daha uzundur. Burada qeyd olunmuşdu ki, Xəzərə tökülən ən uzun çay Volqa çayı, Avropanın ən uzun çayıdır. Onun da uzunluğunu vermişdi 3530. Azərbaycanın ən uzun çayı isə Kür çayıdır uzunluğu 1515 kilometrdir. 3530-dan 1515-i çıxsaq 2015 qalmış olur həqiqətən də. Demək ki, Avropanın ən uzun sayı Azərbaycanın ən uzun sayından 2015 kilometr daha uzun olmuş olur. Bu da düzdür. C variantı Xəzərin sahil xətti ən çox Azərbaycan ərazisinə düşür. İndi bu yanlış olandır. Bir azdan bunu izah edəcəyəm niyə yanlışdır. Keçək digər variantları izah edim. Dər kür, kürün uzunluğunu göstərən ədəd palindrom deyil. Kürün uzunluğu 1515 kilometrdir. Təbii ki, palindrom deyil. Tərsini oxuyanda palindrom odur ki, eyni cür olsun. 51151 olar. Yəni tərsini oxusaq bu dəlbətəki palindromluq deyil artıq. Sonra E variantında Volga çayının uzunluğunu minliklərə qədər yuvarlaqlaşdırsaq real uzunluğundan daha böyük qiymət alır. Volqamızın boyağa qeyd etdik mətnində də var idi 3530 kilometrdir. Bu təqribən bərabərdir. Təqrîbən onluq, yüzlük, minlik minliyə qədər yuvarlaqlaşdırsan 500-sə təsir edir. Olur 4000 200 metr. Real uzunluğundan daha çox olmuş oldu. Aha, indi keçirik C variantı niyə yanlışdır. Diqqət yetirirsiniz, burada yazmışdı ki, Xəzərin sahil xəttinin uzunluğu 6380 kilometrdir və beş ölkənin sərhədlərinə yuyurdu. 6380-i biz 5-ə bölsək, bax burda yazıram. 6380 bölünsün 5-ə, çünki sahil xətti beş ölkə arasında bərabər bölünüb. Bu düşəcək 1276. Yəni hamsi eyni olsa bu 1276 olar. Azərbaycana nə qədər düşür? Azərbaycana 825 düşür. Yəni Azərbaycan mümkün deyil ki, sahil xətti belədir, ən çox bizim ərazimizə düşsün. Bərabər bölünsə belə 1276 olur. Təbii ki, hansısa ölkədə daha çoxdur. Məsələn, deyək ki, birində 2000 kilometrdir, birində 300 kilometrdir. Şərt olaraq ədədləri deyirəm. Bu bizim üçün artıq maraqlı deyil. Sadəcə burada nədir məntiq? Məntiq ondan ibarətdir ki, 6385-ə böləndə 1276 alınır. Əgər hamısı eyni olsaydı, 1276 olardı. Əgər Azərbaycanla digərləri eyni olsa. Amma bizdə hələ 825dən 1276-dan azdır. Demək ki, ən uzun bizdə ola bilməz. Maraqlı deyilar neçəsincidir. Sadəcə məntiqi mühakimiyə söykənir bax bu hissəsi. Bu da yeni nəsil suallarındandır. Yəni belə tipli suallar gələcəkdə Miq və sertifikat imtahanında görə biləcəksiz. Şərt deyil bu formada olsun, başqa bir formada mətn veriləcək, onun içərisindən yanlış variantları seçmiş olacaqsınız. Deməli, doğru cavabımız burda C variantı olmuş olacaq. Belə dəyərli müəllimlər, kifayət qədər maraqlı bir sınağın izahını vermiş olduq, ümid edirəm. Faydalı bir sınaq oldu, bir daha da qeyd edirəm, bunun PDF versiyasını hər biriniz əldə edə bilərsiniz, yəni ödənişsizdir. Əlavə olaraq müəllimlərin şəqabəli imtahanına, müəllimlərin sertifikat imtahanına hazırlaşan şəxslər bizə müraciət edə bilərlər. Burada da məlumatlar var. Bundan başqa şagirdlər üçün bilik yarışmaları da keçiririk. Bizim əlaqə nömrəmizlə əlaqə saxlayaraq, yəni 055 239 2041 aşağıda da qeyt etmişik. İbtidai sənədə təhsil alan şagirdlər 2-ci sinif, 3-ün sinif, 4-ün sinif, əlavələrlə hətta 5-in siniflərdə bizdə keçirilən yarışmalarda iştirak edə bilərlər. Həm ödənişli, həm ödənişsiz formada yarışmalarımız var. Ödənişsiz olan riyaziyyat və məntiq üzrə olur, ödənişli olan isə Azərbaycan dili, riyaziyyat, məntiq və ingilis dili fənlərinə hənad etmiş olur. Videonu izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Digər tərəfdən mən də qeyd etdim, müəllimlər də bizdən sınaqlar alıb şagirdlər üçün yarışmalar təşkil edə bilərlər. Yəni əməkdaşlıq formatında bunu təşkil edirik. Hər birinizə təşəkkür edirik. Video faydalı olsa bir daha qeyd edirəm, paylaşmaq və bəyənməyi unutmusunuz. Sağ olun, birsonrakı izahlarda görüşərik. Hələlik.